neçə rayonu döyüş meydanında düşməndən azad etdik. 3 rayonu düşməni məcbur edərək qaytardıq və beləliklə Dağlıq Qarabağ münaqişəsini həll etdik. İndi artıq Dağlıq Qarabağ münaqişəsi yoxdur. Əgər kimsə hesab edir ki, bu münaqişə hələ də davam edir, səhv edir. Laçın rayonunun işğalın azad edilməsi münasibəti ilə Prezident İlham Əliyevin xalqa müraciətində dediyi bu sözlər çıxışın ana xəttini təşkil edir. Bəli, 30 ilə yaxın zamanı əhatə edən Dağlıq Qarabağ münaqişəsi məhz bugün Laçının işğalın azad edilməsi ilə tarixə düşdü. Belə, Dağlıq Qarabağ münaqişəsi söz birləşməsinin özü kimi. Etiraf edək ki, nə zamansa bu sözü, yəni Dağlıq Qarabağ münaqişəsi yoxdur sözünü eşidəcəyimizə inam çox az idi. Lakin bu baş verdi. Bax, yeni tarix, yeni reallıq məhz budur. Və bu tarixi bizə, xalqımıza yaşadan Prezident Ali Başkomandan İlham Əliyevdir. Bəs yeni reallıqlar qarşıya hansı yeni hədəflər qoyur? Prezident xalqa müraciətində daha hansı önəmli məqamlara toxundu? Bu barədə ətraflı fikir mübadiləsi aparmaq üçün əsas məsələ tok şousundayıq. Axşamınız xeyir. Mövzu ilə bağlı studiyaya qonaqlar dəvət etmişik, mən onları təqdim etmək istərdim. Bizim qonaqlarımız Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli, Milli Məclisin deputatı Cavanşir Feyziyev, Milli Məclisin deputatı Mahir Abbaszadə, Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov və hərbi ekspert Yaşar Aydəmirov. Hörmətli qonaqlar, xoş gəlmişsiniz studiyamıza. Minnətdaram hər birinizə. Hər birinizi təbrik edirəm. İlk növbədə əlbəttə Laçının işğaldan azad olunması münasibəti ilə və ən əsası, qeyd etdiyimiz kimi, cənab prezidentin dilindən səslənən bir söz münasibəti ilə Dağlıq Qarabağ münaqişəsi artıq yoxdur. Bax, bu həqiqətən də yeni tarixdir. Bu həqiqətən də yeni tarixin, yeni inkişaf mərhələsinin başlanğıcıdır. Və bu həm də nədir, əlim-əlim? Bu, hansı reallıqları ortaya qoyur, hansı prinsiplərdən xəbər verir və hansı anlamı ifadə edir? Buyurun. Hoşçakalın, həqiqətən də bugün tarixi bir gündür və bilirsiniz ki, cənab prezidentin bugünkü çıxışı xüsusi ruh yüksəkliyi ilə dinlənildi. Bütün Azərbaycan ictimaiyyəti, bütün dünya azərbaycanlıları onu dinlədi və cənab prezident özü də dediyi kimi bu müharibə dövründə olan bu mövzunla bağlı onun sonuncu çıxışı idi. Amma deyərdim ki, bütün hadisələri bir də yenidən analiz etdi cənab prezident və xüsusi bir fikir söylədi ki, Dağlıq Qarabağ konflikti bitdi. Bu, təkcə Azərbaycan ictimaiyyəti üçün deyil. Bu, əslində, dünya ictimaiyyəti üçün, dünya ölkələri üçün verilən bir mesaj idi. Çünki, əgər zamanında Dağlıq Qarabağın işğala məhz bu vəziyyətdə düşməsinin əsas səbəblərindən biri, bəlkə də başca səbəbi, həm də Laçının işğalı olmuşdursa, çünki məhz Laçının işğalından sonra Qarabağla Ermənistan arasında əlaqə yaranmışdı. Laçının işğaldan azad olunması ilə Qarabağın işğaldan tam azad olunması prosesi, hadisəsi baş verdi və bu tarixi bir hadisədir. Və ona görə də həmin söz məhz bugün deyildi. Bəli. Laçının işğaldan azad olunması günündə. Bəli. Və sizə deyim ki, bu tarixi hadisələri Azərbaycan ictimaiyyəti, Azərbaycan cəmiyyəti heç zaman unutmamalıdır. Təkcə bugün Dağlıq Qarabağ konflikti bitmədi. Həm də zamanında Qarabağ kartı üzərində hakimiyyətə gəlmək iddiaları da bitdi. Cənab prezident də söylədiyi kimi, zamanında Şuşanın və Laçının işğalına şərait yaratmaqla Azərbaycanda hakimiyyət çevrişi baş verdi, cəbhəcilər hakimiyyətə gəldi. Bugün isə Ali Başkomandan söylədiyi kimi, məhz Ali Başkomandan onun rəhbərliyi ilə Azərbaycan ordusu və bugünkü iqtidar torpaqlarımızı işğaldan azad etdi və Azərbaycanın ərazi bütövlüyü təmin olundu. Və sözsüz ki, bundan sonra beynəlxalq hüququ mənada artıq Dağlıq Qarabağ termini işlənməməlidir. Artıq Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Yalnız tarixi mənada işlənməlidir. Ancaq tarixi mənada. Tarixə müraciət edərkən. Və ikinci vacib bir məsələ, Qarabağda yaşayan əhali də onun milliyyətinə asılı olmayaraq Azərbaycan vətəndaşlarıdır. Və çox önəmli məqamlardan biri də əlbəttə ki, Laçının bugün işğaldan azad olunmasıdır. Çünki bu hadisənin həm siyasi, həm hərbi, həm mədəni, sosial, bütün iqtisadi, bütün istiqamətlərdə
çox mühüm tərəfləri var və biz onlara toxunacağıq. Həmin məqamlara toxunmazdan öncə mən istərdim ki, Cənab Prezidentin bugün xalqa müraciətində məhz Laçının, Azərbaycanın ən iri regionlardan, rayonlardan biri kimi strateji önəmi ilə bağlı dediyi fikirləri eşidək. Daha sonra studiya qayıdır Camışır, mən sözü sizə verəcəm. Buyurun, xahiş edirəm. Laçın rayonunun strateji əhəmiyyəti eyni zamanda ondan ibarətdir ki, rayon ərazisindən və Laçın şəhərinin içi ilə Laçın dəhlizi keçir. Və bu dəhliz bildiyiniz kimi Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilibdir. Uzun illər erməni silahlı qüvvələrinin, işğalçıların nəzarətində idi. Və deyə bilərəm ki, noyabrın 10-da imzalanmış birgə bəyanatda onun ilkin versiyasında bu dəhlizin erməni silahlı qüvvələrinin nəzarətində qalması ilə əlaqədar müddə var idi. Mən buna etiraz etdim və nəticədə bu dəhliz Rusiya sülhməramlı qüvvələrinin nəzarətinə verilmişdir. Hesab edirəm ki, bu çox böyük naliyyətdir. Laçın dəhlizi beləliklə erməni işğalçı qüvvələrindən təmizlənib. Onu da bildirməliyəm ki, bəyanatın ilk versiyası üzərində işlər gedirdi, fəal gedirdi. Xüsusilə Şuşa rayonu işğaldan azad olunandan sonra qısa müddət ərzində və bəyanatın ilkin versiyasında bizə təklif edilirdi ki, Laçın dəhlizinin eni 30 kilometr olsun. Və mən buna qəti etiraz etdim və dedim ki, Ermənistan tərəfinin bu iddiası tamamilə əsassızdır. Dəhliz çərçivəsində təhlükəsizlik tədbirlərini təmin etmək üçün bu qədər geniş dəhlizə ehtiyac yoxdur. Ona görə mən bunu tamamilə qəbul edilməz təklif kimi hesab etdim və öz fikrimi bildirdim. Ondan sonra ikinci variantda Laçın dəhlizinin eni 10 kilometr nəzərdə tutulurdu. Buna da mən razılıq vermədim və nəticədə 5 kilometr eni olan dəhliz haqqında razılıq əldə edildi. 5 kilometr kifayət qədər həm bizim üçün, həm Dağlı Qarabağda yaşayan ermənilər üçün və təhlükəsizliyi təmin etmək üçün kifayət qədər məsafəni əhatə edir. Camışır müəllim, istərdim bax bu məqamlara ayrıca olaraq toxunaq. Bəli, Dağlıq Qarabağ münaqişəsi başlayan gündən bu ana qədər əsas müzakirə olunan məsələlərdən biri məhz Laçın regionu. Laçın ərazisi olub. Niyə? İlk növbədə əlbəttə ki, Laçın dəhlizinə görə. Əvvəl bildirilirdi ki, ümumiyyətlə Laçın dəhlizi tam olaraq Ermənistana verilməlidir. Ümumiyyətlə Laçın ərazisi. Daha sonra bu istiqamətdə Cənab Prezidentin etirazı ortada olanda artıq dedilər ki, yaxşı, gəlin 30 kilometr bir dəhliz, eni 30 kilometr olan dəhliz verir Ermənistana. Daha sonra Cənab Prezident yenə etiraz etdi. O zaman dedilər, yaxşı 10 kilometr. Daha sonra artıq düşdü bu 5 kilometr. Artıq 5 kilometrdə razılıq əldə olundu. Hətta Cənab Prezident daha sonra bir cümlə işlədir, bir fikir işlədir ki, Ermənistan tərəfi ümumiyyətlə hesab edirdi ki, bütün Laçın rayonu onlara dəhliz kimi verilməlidir. Əfsuslar olsun ki, bəzi qərb dairələri bu mövqeyi dəstəkləyirdi. Bax, burada gəlin, mən düşünürəm ki, bax, əsas istiqamətlərdən biri məhz budur. Bəzi qərb dairələri bu fikri dəstəkləyirdi. Camışır müəllim, niyə? Bax, nəyə görə bu Laçın dəhlizi Ermənistan üçün və bəzi qərb dairələri üçün hava su qədər önəmli idi? Yalnız o dəhlizə görə yoxsa burada digər daha vacib məqamlar gizlənir? Əslində, gəlin əvvəlcə Laçın rayonunun strateji əhəmiyyətini bir daha vurğulayaq. İmumi nəzər salıq. Bəli, bu münaqişənin həm başlanğıcında, həm sonunda Laçının xüsusi əhəmiyyəti vardır. Yəni, bu münaqişənin başlamasının da, həll olunmasının, sona çatmasının da gedişində, bu proseslərin gedişində Laçının işğal olunması əvvəlcə, sonra da azad olunması Azərbaycan üçün taleyə yüklü məsələlər idi. Bütövlükdə münaqişənin taleyində həll edici məqamlar idi. Yəni, zamanında Laçın işğal olunmasaydı, Dağlıq Qarabağ arasında köç salmış separatist və teröristlər kifayət qədər qidalana bilməzdilər Ermənistandan. Və bununla da onlar belə uzun müddət müqavimət göstərə bilməzdilər. İndi də Laçın azad olmasaydı,
yine de bu münakişe közere közere orada her şeye devam edeceğiydi. Çünkü dehliz var. Nefeslik var. Bel, artık bu nefes kesildi. Ve inden sonra ona göre de Cenab-ı Prezident diyor ki bu münakişe bitti. Laçının azad edilmesiyle artık münakişe de bitti. Çünkü bu münakişeni destekleyen o nefeslik bir defalık bağlandı. Koridor meselesine geldik de bu dehliz meselesi 30 kilometre. Niye ermenilerde oradan da 30 kilometrelik dehliz lazımdı onlara? O, yani aslında o arazide cami bir yol var. Onu da yakın çeyini çok olsa onlar 10 metrede. Artık 30 kilometre enlikte dehliz artık dehliz değil. Artık arazidir. Artık o arazidir. Ben elə hesab edirəm ki, bu kadar arazilerin elden çıkması artık ermenilerin son ümit yeri ondan ibaret olur ki, belki dehliz adı altında 30 kilometre istiyor ve o zaman Laçın şehri Pütövlük'te ve rayonun birçok kentleri de hemen araziye düşür ve onlar hala da en son anda bile ümit edirlər ki, dehliz onların nezaretinde kalacak. Bu Cenab-ı Prezident öz çıkışında qeyd elədiyi için birincisi onların nezaretinde değil. İkincisi bu nezaret özü nezaretindedir. Bəli, ikincisi bu nezaret özü müvəqqətidir. Ona göre 5 il bitəcək əgər ehtiyac yoksa. Üçüncüsü əlavə dəhlizin açılması bu dəqiqə gündəmdədir. Laçından kənar. Əlavə yol elə o 5 kilometrin çərçivəsində olacaq istənilən halda. Sadəcə Laçın şəhərinin əhatəsini Laçına toxunmasın. Keçmək, Laçına toxunmadan keçmək üçün. Amma yenə də 5 kilometrlik məsafədən kənara çıxmayacaq. Yəni dəhliz anlayışını ermənilər əlbəttə başa düşürlər ki, bu dəhlizdir, bu ərazi deyil, bu onlara bağışlanan ərazi deyil. Amma yenə də bundan sui-istifadə eləmək istəyirdilər və onu əvvəl 30, sonra 10, sonra nəhayət 5 kilometrlə kifayətlənməli oldular. Beynəlxalq miqyasda dediyiniz Laçın dəhlizi ilə bağlı beynəlxalq, bəzi beynəlxalq təşkilatların və ya digər dövlətlərin narahatçılığı. Əlbəttə bunlar o dövlətlərdir ki, bunlar elə işğalı dəstəkləyirdilər. Gizli, açıq şəkildə həmişə dəstəkləyirdilər. Baxın, indi Fransada baş verən hadisələri biz analiz eləyəndə senatda baş verən hadisələri, senatda çıxışlarda gətirilən argumentləri diqqətlə izləyəndə belə aydın olur ki, Minsk qrupunun həmsədri olsa da Fransa özü məsələn bu münaqişənin həllində maraqlı deyildi. Onlar daha çox maraqlıydılar ki, münaqişə sonsuzluğa qədər uzansın. Eləcə də bu tək Fransadır mı? Əlbəttə yox. Dünyanın, mən deyərdim, bütün güc mərkəzləri bu münaqişənin, eləcə də buna bənzər dünyanın müxtəlif bölgələrində olan münaqişələri uzatmaqda, saxlamaqda maraqlıdırlar. Çünki nə qədər bu bölgədə münaqişə var, burada inkişaf ola bilməz, burada asıllıq güclənir get-gedə. Yəni o zaman birinci növbədə münaqişə tərəfləri, ikinci növbədə münaqişə tərəflərinə qonşu olan dövlətlər də eyni zamanda hamısı beynəlxalq təşkilatlardan və güclü dövlətlərdən, dünyanın güc mərkəzlərindən asılı vəziyyətdə qalırlar. Ona görə dünyanın müxtəlif bölgələrində bu kimi münaqişələri uzun müddətə saxlamaq güc mərkəzlərinin xeyrinədir. Onların apardığı siyasətə xidmət eləyir. Münaqişəni ilə saxlamağın ən effektiv yollarından biri məhz Laçın dəhlizi idi. Etiraf edək ki, bəli, nə qədər ki, o dəhliz var idi, bir anda ki, münaqişə sona çatır. Bəli. Yenə də cəhdlər var ki, ən azından elə bir şəkildə başa çatsın ki, burada imkan olarsa yenidən münaqişəni alovlandırmağa bir ayaq yeri qoymaq istəyirdilər. Və o da Azərbaycan Prezidentinin iradəsi sayəsində belə bir 30 kilometre və ya 10 kilometre enində dəhliz razılaşması olmadı. Bu 5 kilometre içərisində müvəqqət olaraq münasibətlər normal qaydaya düşənə qədər xarici qüvvələrin nəzarət altında olacaq, amma istənilən halda bura Azərbaycan ərazisidir, bugün onun adı dəhlizdir, amma Azərbaycan ərazisidir və Azərbaycan bugündən başlayaraq bütün ərazisini 30 ildə olmadığı imkanlarının çərçivəsində və imkanlarının daha artıq abadlaşdıracaq və həm də ölkənin iqtisadi dövriyəsinə, həm siyasi mənada ölkənin inzibati ərazi bölgüsünü tamamlayacaq və oranın Azərbaycanın digər bölgələri kimi tam inkişaf etməsinə lazım şərait yaradacaq. Təşəkkür edirəm, Mahir müəllim. Mən sizlərin bir məsələ ilə bağlı sizin fikirlərinizi öyrənim. Faktiki olaraq, bəli, Laçın bir ərazi kimi, bir bölgə kimi tək Azərbaycan üçün deyil, bir qədər dərinə getsək elə doğrudan da müəyyən qərb təşkilatları, müəyyən super güclər üçün strateji önəm kəsb edən bir bölgə idi və Cənab Prezident çox
bir daha getirmek istedim ki, önemli faktlara toxundu. Dedi ki, Ağdam, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, bax bu bölgelere faktik olarak ermeniler kenardan öz vətəndaşlarını köçürmürdüler. Daha çox hərbçilər orada yerleşirdi. Ama Laçına gəlincə, Laçına kısa bir zamanda 10 mindən çox vətəndaşını köçürüb. Niyə? Həmin ərazini nəzarətdə saxlamaq üçün. Həmin dəhlizi nəzarətdə saxlamaq üçün. Və cənab prezident dedi ki, danışıqlarda bir fikir xüsusilə səslənirdi ki, Laçın mövzusuna gəlincə deyirdilər ki, buna bir sonra baxacaq. Yəni bu məsələ müzakirə mövzusu deyil. Amma planladıqları həmin o strateji xətt alınmadı. Niyə? Ona görə ki, cənab prezidentin attığı qabaqlayıcı addımlar bu qüvvələrin, bu dairələrin Laçını tamamilə öz işğalı altında saxlamaları və istədikləri kimi istifadə etməyə imkan vermədi. Bax, baş verən bugünkü hadisələr prizmasına yanaşdıqda biz Laçının işğaldan azad olunmasının strateji önəmini necə dəyərləndirə bilərik? Niyə görə bu sualı mən sizə verirəm? Çünki Laçının işğalı da sizin gözünüzün qabağında baş verib, Laçının işğaldan azad olunması da. Çox sağ olun. Mən bütün Azərbaycan xalqını böyük qələbə münasibətlə təbrik edirəm. Dünya Azərbaycanlılarını təbrik edirəm. Laçınları təbrik edirəm. Bizim 30 illik vətən həsrətimizə son qoyulur. Bugün 28 il 6 ay 12 gündür ki biz Laçından uzaqlaşmışıq. Bəlkə sadı soruşsaq sadı da deyərsiniz. Bəli, mən onu deyim ki biz bütün Laçınlar bu gecə yatmayıbdır. Səhərə qədər gözləmişik ki dekabrın biri olsun, tarix dəyişsin. Müdafiə Nazirinin göstərdiyi lentalardan görək ki, Azərbaycan ordusu Laçına daxil oldu və möhtərəm cənab prezidentin müraciətini eşidək və ondan sonra biz deyək ki, həqiqətən də biz artıq məcburi köçkün deyilik, biz məhz qaçqın deyilik və biz fəxr eləyək ki, Azərbaycanlıyıq, fəxr eləyək ki, bu ölkənin vətəndaşıyıq. Siz bayaq çox düzgün qeyd edirsiniz ki, 92-ci ildə Laçın rayonu işğal olunarkən mənim 17-18 yaşım var idi. Mən həmin vaxt Laçındaydım. O işğal da gözümün qarşısındadır və bu günləri biz qələbəni qeyd edirik. Yenə mən onun iştirakçılarım. Ona görə biz özümüzü xoşbəxt hesab edirik ki, biz bu günləri öz gözlərimizlə görürük. Əgər biz nəzərə alsaq ki, kifayət qədər məcburi köçkün bu yerləri görmədən dünyasını dəyişibdir. Ona görə biz özümüzü xoşbəxt insanlar hesab etməliyik ki, Allah Taala bizə bu günləri qismət eləyir. Möhtərəm cənab prezidentin siyasəti bu günləri bizə qismət eləyir. Müzəffər Azərbaycan ordusunun yürüşləri bizi bugünkü günləri bizə qismət eləyir. Laçının strateji əhəmiyyəti bir də onunla bağlıdır ki, Laçın Dağlıq Qarabağla, yəni ermənilər yaşayan Dağlıq Qarabağın bölgəsi ilə Ermənistan ərazisində ən yaxın ərazi, ən yaxın məsafə Laçın rayonundadır. Təxminən 30 kilometrə yaxın bir məsafədə Ermənistanla Dağlıq Qarabağ birləşə bilir. Bəs 92-ci ilə qədər Ermənistan bu qədər silah sursatı, bu qədər hərbi texnikanı Qarabağa yığa bilməmişdi. Səbəb ondaydı ki, Dağlıq Qarabağın Ermənistanla quru sərhədi yox idi. Və Laçın özünü müdafiə batalyonları və o zaman milis dəstələri bunların qarşısını ala bilirdi və ona görə ki, aviasiyadan başqa, samolyotlardan başqa, vertolyotlardan başqa heç nədən bu yükü aparmaq mümkün deyildi. Elə ki, 92-ci ildə ermənilər Laçını işğal etdi. Bugün cənab prezident müraciətində xalqa bir hərbi texnikanın siyasını saydı. Hansı ki, onlar Ermənistan ordusundan qənimət kimi ələ keçirilib. Onlar döyüş bölgəsində Ermənistan ordusu tərəfindən qoyulub qaçılmış texnikalardır. Mən sizə 100% əmin eləyirəm ki, o orduların, o texnikaların, ələ keçirilmiş bütün texnikalar, eyni zamanda döyüş bölgəsində qalan Azərbaycan ordusu tərəfindən məhv edilmiş bütün texnikalar məhz Laçın rayonu vasitəsilə, Laçın rayonu ərazisindən Şuşaya, Şuşadan isə Xankəndinə keçirilibdir. Və siz xatırlayırsınız, 92-ci ildə Laçın işğal olunandan sonra bu silahlı qüvvələr da Qarabağa rahat-rahat daxil olduqdan sonra bizim digər rayonların işğalı, Dağlıq Qarabağın böyük anlamda işğalın başlanğıcı qoyuldu. Bəli, ərazisinə aidiyyatı olmayan ərazilərin işğalına səbəb oldu. Bəs bayaq Cavanşı mənim də qeyd etdiyi kimi, ermənilər düşünürlər ki, Laçın rayonundan konkret olaraq Zabıq kəndində, hansı ki, axırıncı kənddir, o kənddə Azərbaycanın üç rəngli bayrağının dalğalanması Dağlıq Qarabağın nəfəsliyini bağlayır. Yəni, Dağlıq Qarabağda yaşayan ermənilərin Ermənistana sərbəst gedib gəlmək, oradakı olan silahlıların Dağlıq Qarabağa gəlməsi, sonradan orada münaqişələrin yaradılması ilə bağlı olan məsələlərə bir dəfəli son qoyur.
Məhz biz gördük ki, bu günləri Laçın rayonu bizim Azərbaycan Müzəffər Ordusu daxil oldu və həmin ordu Laçında aşağıda Çay Laçın deyilir. Həmin çay hissədən qalxaraq Zabıq və Cağacuz kəndində sərhədləri bağlayır. Bununla da 1992-ci ildən bu günə, Azərbaycan müstəqilliyi əldə etdiyindən bu günə qədər ilk dəfə idi ki, Azərbaycanın ərazi bütövlüyü təmin olunur. Mən bir şeyi xüsusilə qeyd etmək istəyirəm. Möhtərəm cənab prezident Valdayda bütün beynəlxalq, beynəlxalq qüvvələrin qarşısına çıxış edib deyəndə ki, Qarabağ Azərbaycandır və Nida, bax Nida bugün qoyuldu. Bəli. Dekabrın birində həmin Nida Laçın şəhərində qoyuldu və bununla da cənab prezident qeyd etdi ki, bundan sonra Dağlıq Qarabağ problemi bitdi. Bir də bu problem olmayacaq. Məhz o Nida bugün qoyulmaqla bir daha göstərir ki, Laçın rayonu xüsusi bir strateji əhəmiyyətə malikdir. Mən də bir məsələyə də fikir diqqətinizi cəlb etmək Buyurun. İstəyirəm. Cənab prezident çıxışında deyir ki, ermənilər əvvəl 30 kilometr bir məsafə istəyirdilər. Əvvəl ümumiyyətlə istəyirdilər ki, tam olaraq yenə də nəzarət onlarda qalsın. Elə 30 kilometr hava xətti ilə Laçının bir başından, o biri başından. Bütün rayonun ərazisidir. Onlar əslində bu koridoru 30 kilometr istəməklə, yenə də erməni istəyirdilər. Bütün rayonun ərazisini. 10 kilometr isə Laçın şəhəri özü daxil olmaqla həm Qubadlı istiqamətlə, həm Kəlbəcər istiqamətlə çox böyük kəndlərin o buferin zonada qalmasına səbəb olacaqdır. Dəhlizə səbəb olacaq. Amma bu 5 kilometr o qədər də böyük bir məsafə deyil. Özü də mən sizə deyim ki, həmin müqavilədə var. Azərbaycan tərəfi o yolu belə, o dəhlizi belə müfəqqəti veribdir. Çünki bir azdan sonra, yəni 3 il ərzində o şərt o deyil ki, 3 il tamam olsun. 3 ilə yaxın bir məsafədə digər bir yaxın bir yolun çəkilişi olacaq. O çəkiliş olduğu təqdirdə həmin sülhməramlılar o yolda mühafizə etməyə başlayacaqlar və Laçın şəhərinin özü isə Azərbaycan bizim azərbaycanlılara veriləcəkdir. Və bütün məsələlər, bir dənə müsbət burada məsələ var. İstər yol Laçın şəhərinin içərisindən keçsin, istər yol gələcəkdə başqa bir yol əlavə olunsun. Bütün yollar gəlib Laçın rayonunun Zabıq Cağacır kəndində bitir. Hansı ki o yolda indi bizim Azərbaycan əskəri durur və orada bizim üsrəyli bayrağımız durur. Yəni bundan sonra Qarabağ ərazisində yaşayan ermənilərin Ermənistana gedib gəlmə məsələlərinin hamısının nəzarəti. Deməli bu həm də birbaşa Qarabağın özünə, Dağlıq Qarabağa nəzarət deməkdir. Bəli. O pasportların yoxlanılması, maşınların yoxlanılması, silah susadının aparılıb gətirilməsi ilə bağlı olan məsələləri belə Azərbaycan ordusu həyata keçirəcək ki, mən həmişə deyirdim, indi də deyirəm ki, əgər Şuşa kimin nəzarətindədirsə, Qarabağ onun nəzarətindədir. Əgər Laçın kimin nəzarətindədirsə, deməli bütün sərhədlər onun nəzarətindədir. Və ilk dəfə olaraq 92-ci ildən bu günə Azərbaycan beynəlxalq təşkilatlarda bizim mövzumuz olan, hansı ki Azərbaycanın ərazi bütövlüyü məsələsi həmişə gündəmə gəlirdi. Baxmayaraq ki, biz de yure bu ərazinin sahibləri idi, amma de facto bizim ərazilərin 20% yağı düşməyən ayaqları altındaydı. Bu günləri o məsələlər bitir və Azərbaycanın bütün sərhədlərinə Azərbaycan ordusu nəzarət edir. Bax, bu nöqtəyi nəzərdən Laçın rayonu çox böyük strateji əhəmiyyətə malikdir. Təşəkkür edirəm, müəllim, ətraflı məlumata görə. Baxın, bax, biz səhərdən görüntüləri təqdim edirik. Bu bizim kəndimizdir. Sözün həqiqi mənasında cənnət məkanı yerlərdir. Mən bu kənddə doğulub boya başa çatmışam. Bu Saraşıq məzarıdır. Tam əmin ilə söyləmək olar ki, Laçın həm də Azərbaycanın həm də bir ağciyəridir. Bəli, bu da yaxşıdır, o Saraşıqın məzarıdır. O da yaxşıdır, onu sevdiyiz. Ümumiyyətlə, bilirsiniz necədir? Bax, bu elə bir mövzudur ki, ermənilər bunu dağıdıblar. Bu mövzuya həm tarixi aspektdən yanaşmaq olar. Həm iqtisadi, həm siyasi, həm sosial. Bütün istiqamətlərdə və təbii ki, ekoloji istiqamətdə yanaşmaq olar. Və mən istəyərdim ki, Vüqar müəllim, bir mühüm məqama toxunaq. Aydın məsələdir ki, Azərbaycan əsasən trans sərhəd çaylardan qidalanır. Bunun özünün çox ciddi ekoloji problemləri var və əsasən də həmin o çaylarımız demək olar ki, Ermənistan ərazisindən keçir və çox böyük, küllü miqdarda çirklənməyə məruz qalır. Və cənab prezident bu gün bir faktı ilə belə yerdən açıqlamadı. O dedi ki, bizim ondan çox böyük və kiçik çayımızın mənbəyi işğaldan azad edilmişdir. Və xüsusən də 4 çayın adını çəkdi. Niyə? Çünki həmin çayların uzunluğu 100 kilometrdən çoxdur. Tərtər çay, Bazar çay, Xaçın çay və eləcə də Həkəri çayı. Bax, istərdik ki, məsələnin gəlin ekoloji tərəflərinə toxunaq. Bax, bu çayların Azərbaycanın ərazisində formalaşması, mənbəyinin Azərbaycan olması ekoloji baxımdan ölkəmiz üçün, millətimiz üçün nə deməkdir, hansı mənanı ifadə edir? Sizin fikirlərinizi işləyək. Rövşən mənim çox sağ olun. İcazə və mən də öncə sizi, həmkarlarımı, bütün Azərbaycan xalqını bu mühüm qələbə münasibəti ilə, Laçının işğaldan azad olunması, ümumiyyətlə
həmkarlarım da qeyd elədiyi kimi Qarabağ, Dağlıq Qarabağ məsələsinin bitməsi, bu münaqişənin bitməsi münasibətilə təbrik edeyim. Allah ordumuzu qorusun, Allah millətimizi qorusun, Allah cənab prezidentimizi, Ali Başkomandanımızı qorusun ki, bu tarixi günləri bizə yaşatdılar. Bu, deyərdim ki, son 100 illərin Azərbaycan tarixində yaşanan ən müqəddəs, ən fəxarətli, fəxirli günlərdir. Sizin sualınıza cavab olaraq bildirim ki, əlbəttə ki, cənab prezidentin bütün çıxışlarında siz də diqqət edirsinizsə, bu işğal nəticəsində Azərbaycan təbiətinə, ətraf mühitimizə, təbii ehtiyatlarımıza dəyən ziyan məsələsi və o ziyanların hesablanması məsələsi həmişə xüsusi vurğulanır və bugün də mən o çıxışı çox diqqətlə qulaq astım. Həm meşələrimiz vardı cənab prezidentin verdiyi məlumatlar, həm bizim orada çaylarımız, su ehtiyatlarımız barədə verilən məlumatlar. Əlbəttə ki, Azərbaycan bilirsiniz ki, dünyanın az sulu hesab olunan ölkələrindəndir. Bizim sularımızın ümumi miqdarı 35-36 milyard kubmetr hesablanır. Bu suların da əksər hissəsi 70%-dən yüksək yuxarı rəqəmlər Azərbaycandan kənarda xaricdə formalaşan sulardır. Və bu baxımdan, məhz bu baxımdan bizim bu məhdud su ehtiyatlarımıza yeni bir nəfəs verildi. Bu, işğalan azad olunan ərazilərimizdəki bizim Azərbaycanda formalaşan təbii su mənbələrimizdən. Çayların adını çəkdiniz, bəli, Tərtər çaydı, Həkəri çaydı. Bu çayların əksəriyyəti böyük, çoxsulu çaylardır və həmin çaylar həm Dağlıq Qarabağ deyilən, indi artıq o, yəqin ki, o ifadəni də biz az-az işlətməliyik. Qarabağ bölgəsinin su təminatında öz mühüm rolunu oynayacaq. Həm də ki, həmin bölgəyə aid olmayan Bərdə kimi və daha aşağı rayonlarımızın da bilirsiniz ki, biz su qovşanı azad elədik, su qovşanı qidalandıran çay Tərtər çayıdır və həmin Tərtər çayın qidalandırı su qovşan vasitəsilə oradan aşağı axarda olan ərazilərimizin, 1000 hektarlar ərazilərimizin artıq sudan kəsib yox suvarılan və daha mümbit ərazilərə çevrilməsinin şərtləndirici. Hətta cənab prezident qeyd etdi, yeni su anbarları quraşdırılacaq həmin ərazilərdə. Əlbəttə ki, potensial var. Çoxlu böyük, əlbəttə ki, layihələr olacaq. Həmin o su ehtiyatlarımızın həm düzgün idarə olunması ilə bağlı da, toplanması ilə bağlı da və mən düşünürəm ki, həm Qarabağ bölgəsinin, həm də ətraf ərazilərin su ilə təminatı məsələsində çox əhəmiyyətli rol oynayacaq. Sizin qeyd elədiyiniz, həmin o çaylarda olan həmin o mənbələrdən formalaşan sularımızın düzgün istifadə olunması, düzgün idarə olunması. Təşəkkür edirəm və əlbəttə ki, biz bütün bu istiqamətlərə yenə də toxunacaq, amma təbii burada əlavəniz var. Əlbəttə, mən bir çıxışa əlavə etmək istəyirəm. Deməli, Laçın, Şuşa, Kəlbəcər, Qubadlı, Zəngilan bölgəsi Kiçik Qafqazın ətəklərində yerləşir. Kiçik Qafqaz, Böyük Qafqazdan fərqli olaraq çox su ehtiyatlarına malikdir. Məsələn, siz bayaq qeyd etdiyiniz Laçın rayonu Min kəndindən və Şəlvə dərəsindən başlayaraq dağ bulaqları Həkəri çayını əmələ gətirir. Həm Həkəri çayı Qubadlı rayonda Bərküşat çayı ilə birləşərək o da Araç çayına tökülür və bizim böyük su mənbələrimizi təşkil edir. Mən bir rəqəmi nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycan Respublikasının mineral su ehtiyatlarının 40%-ni Laçın, Kəlbəcər və Şuşanın payına düşür. Əgər biz nəzərə alsaq ki, bizim ölkəmiz 100% bir su ehtiyatlarına malikdir, mineral su ehtiyatlarına, onun 40%-i təkcə Laçın, Şuşa və Kəlbəcərin payına düşür. Məsələn, biz nəzərə alsaq ki, gələcəkdə həmin bölgədə biz turizmi inkişaf etdirmək istəyirik. Hansı ki, Sovet vaxtından belə idi. Bilirsiniz ki, Şuşa turizmi bölgəsi idi. Əlbəttə, içməli su istehsalı. Bəli, Kəlbəcər böyük istisu var idi. Laçın rayonda tur su var idi, içməli su ehtiyatı ilə bağlı. Yəni, o bölgələr çox həddindən artıq böyük su bənbələridir və mən hesab eləm ki, biz gələcəkdə möhtərəm cənab prezident dediyi kimi oradakı su anbarların tikilməsi və ondan ağıllı istifadə olunması bizim 2019-cu ilin sonu 2020-ci ilin ortalarında üzləşdiyimiz su probleminin ortadan qalxmasına müsbət təsirlərini göstərəcək. Marim əm, cənab prezident bir mühüm məqama da toxundu ki, Ermənistan elə özünün taxıl ehtiyatının böyük bir hissəsini məhz bu ərazilər hesabına təmin edir. İndi nə ilə təmin edəcək? Yəni, doğrudan da bu ərazilərin yer altı və yer üstü
Yəni, qızıldır bu ərazilər. Sözün əqiqi mənasında bir sərvətdir. Sadəcə, ağılla istifadə etməyə lazımdır. Və istərdi ki, Yaşar müəllim buradadır. Biz məsələnin hərbi tərəfinə gəlin toxunaq, Yaşar müəllim. Yəni, siz faktik olaraq Azərbaycanın bütün bölgələrini, mən deyərdim, 5 parmağınız kimi tanıyırsınız və bir hərbçi olaraq bütün bölgələrdə siz fəaliyyət göstərmişsiniz, olmuşsunuz, iştirak etmişsiniz. Laçının işğaldan azad edilməsi, özü də bir güllə belə atılmadan, bir şəhid belə vermədən, hərbi geostrateji baxımından nə dərəcədə mühüm önəm kəsb edir? Nə deməkdir bu? Sözsüz Azərbaycan ordusunun, Ali Baş komandanın müharibə məharəti, hərb məharəti, sərkərdəlik məharəti elə çox öyrənməlidir. Çox o qədər misallar var. Məsələn, strateji səviyyədə Ali Baş komandanın fəaliyyəti ilk gündən erməniləri aldatdı. Onlar gözləmədiyinə hücumə keçdi. İndi bu məsələni danışmaq istəmirəm. Sözsüz ki, bunlar araşdırılacaq. Laçın, piyada ora çıxdı, dövlət sərhədi qapandı. Bugün Azərbaycan ordusu qərb istiqamətində olan bütün sərhəd boyunda hərbi hissələr, birləşmələr, taburlar götürə bilmələr müdafiə xəttini qurub. Yəni, Laçında da bugün bu işə başlanılıb. Sonradan sərhədçilər təyib ediləcək. Və o hərbi hissələr Ali Baş komandanın əmri ilə arxada müəyyən məsafələrdə himayə üçün, müdafiəni təşkil etmək himayəsi üçün orada dislokasiyalarində olacaqlar. Yəni, Laçın alındı, Qarabağ problemi nöqtə qoyuldu. Həddindən artıq Azərbaycan ordusunun, mən bir unikal bir məsələyə də diqqət etdirmək istəyirəm. Bugün Ali Baş komandanın fərmanı ilə qismən səfərbərlik hərbi xidmətə çağırılmışlar ayın 4-dünə tərxis olacaq. Deməli, Qarabağda həqiqətən bizim orada o qədər güclü və həm sayı tərkibində, həm texniki tərkibində ki, orada ordunun yerləşdirmə yeri də yoxdur. Müəyyən hissə xisarlar da gedəcək, tərxis də olacaq. Ona görə bu qürur verici bir amildir. Mən də fürsətdən istifadə edib, sözsüz ki, başda ən böyük əskərimiz Ali Baş komandan olmaqla, o manqa komandir, manqada xidmət edən bu əskərləri təbrik etmək. Məruzə edildi, nöqtə, ayaq oradadır, Laçın və bu Qarabağ problemi bitdi. Mən rejissorumuzdan xahiş edərdim ki, Cənab Prezidentin bugün səsləndirdiyi hərbi texnikaların qrafikasını təqdim etsin və bir hərbi ekspert kimi, Yaşar müəllim, sizin fikrinizi eşitmək istərdim. Bax, 53 tank əleyhinə vasitələr, 4 smerç, 97 qrad, 2 uraqan, 1 yars, 1 toz otsaçan, 7 S-300 atıcı qurğu, 1 S-300 radiolokator, 1 S-300 aşkar etmə stansiyası, 1 Abarona radiolokasiya stansiyası, 5 Tor Zenit raket kompleksi, 40 OSA Zenit raket kompleksi, 4 KUP Zenit raket kompleksi, 1 KRUK Zenit raket kompleksi, 14 Zastava, 2 S-125 Zenit raket kompleksi, 22 pilotsuz uçuş aparatı, 2 Elbrus əməliyyat taktiki raket kompleksi, 1 ballistik raket, 1 Toçka raket kompleksi. Və təbii ki, siyahı hələ uzundur, davamı gəlir. Bax, bütün bunlar Yaşar müəllim və Cənab Prezident sonunda qeyd edir ki, biz Ermənistanın ordusunu tamamilə məhv etdik. Və əlbəttə ki, bax, bu texnika avadanlıqların qiyməti milyardlarla dollardır. Milyardlarla dollardır. Zenit raket komplekslərini biz təhlil etsək, bütün hava hücumlu müdafiə, yəni ən şimaldan, buna da təyini canıma qədər məhv edildi. Fikir verdinizsə, ilk günlər aviasiya o qədər yüksək səviyyədə iştirak etmirdi. O ki, qaldı pilotsuz uçuş aparatları, Amerikanın ordu generalı, quru qoşuna komandanı özü etiraf etdi ki, Azərbaycanın apardığı müharibə nəticəsi bizə məlum oldu ki, Amerika silahlı qüvvələrində puallara qarşı zenit raket kompleksləri və vasitələr yoxdur. Sonradan o koridor açılandan sonra həm də bu vasitələrin çoxu Ermənistan silahlı qüvvələri tərəfindən həmin Laçın koridoru tərəfindən getirilmişdi. Tank, məsələn, götürüb 280, bu nə qədər, məsələn, bir tank taburunda 30 tank olur. Bəli. Onların da orada olan nəinki bu Dağlıq Qarabağ ərazisində və Ermənistəndə olan tank bölmələri də çoxu buradan məhv olunub. 287 tank, 10 xüsusi avtomobil. 30 nəfər zətdən də sayaq. Götürür, özü yeriyən artilleriya, qabizası var, min atanlar var. Hamısı divizyonlar, bir neçə divizyon. Top 315-dən, 18 topdan sayısı görünəkçilən divizyon. Daha sonra əsas texnika avadanlıqlardan biri S-5 Su-25 təyyarəsi. Su-25 təyyarəsi 10-15 milyon dollardır. O təyyarə piyadaların
Həmləyi keçəndə, hücumu keçəndə himayə edilməsi yaranan zıddı. Çox bağlı bir zıddı. Şilka zenit qurğusu. Şilka bu deməli birləşmələrdə zenit raket batareyaları olur. Orada 4 lüləli elə o qədər bağlı şeydir. Ancaq orada özü yeriyən artilleriya qabizəsi var, minatanlar var. Akasiya, Gvazdika, tanklar özləri, piyadaların döyüş maşınları 69-u hələ nə qədər ələ keçirilib. Yəni, mən hələ tanklarını, piyadaların döyüş maşını bəyəkələrcə Ali Başkomandan çıxışında dedi, oturup hesabı neçə milyar çıxar. Tanklarını, piyadaların döyüş maşını bir-iki dənə o özü yeriyən artilleri qurğulab, bulay milyardı keçir. Cənab Prezident dedi, yəni təxminən bir 4-5 milyard dolar. Başqa minatanlar var, sonra S-300 kompleksi var. Orası hərisi bir 70-80 milyon dollardan başa gələndir. Və yenə də sual etdi. Bax, bir ölkə hansı ki dövlət büdcəsi, yəni xarici borcu təxminən 8 milyard dollardır və ümumiyyətlə, ümumdaxili məhsul, yəni xarici borcu və ümumdaxili məhsulunu müqayisələ təhlil etsək, görər ki, yerdən göyə qədər fərq var. Haradan alır bu qədər texniki vasitələrə? Haradan alır bu qədər texniki vasitələrə? Özəmən, tərtərə nə qədər mərmi attılar? Bəli, Gəncənin özünə, Bərdənin özünə. Axı, o həm bir qadanı götürək, korpusun deyək, divizyon götürək, özünün ehtiyatları olur. Topun yanında nə qədər olmalıdır, batareyada, divizyonda və s. Bu, o normadan onlarla qat çoxdur. Deməli, təhciz edilirdi. Sözsüz. Onlar o pulunu alma imkanları vardı. Mənim Ali Başkomandan çıxışında, Füzulinin alamasında yazıcı gəlirsə, dedi ki, orada həddindən adı güclü müdafiə qurğuları vardı. 5 xət vardı. Yaşamdan bir mütəxəssis kimisə bir sual verin. Bax, 44 günlük müharibə ərzində 287 tank məhv edilir. 44 günlük müharibədə 287 tankın əraziyə gətirilməsi bu nə deməkdir? Normal aldı bu. Bütün zirəli texnikanı 90% məhv olub. Həm Ermənistanda olan silahlı qüvvələrin, həm də ki, bura getirdik, qanunsuz getirdikləri. Bugün onlarda ordu adlı bir anlayış yoxdur. Çünki Ağdam istiqamətində onları saxladığı 10-15 min adam onlar qalıb, onları da özləri də adlandırırlar ki, bu ordu deyil, bu bölmə deyil, bu birləşmə deyil, bu sadəcə silahlı insanlardır. Çünki nizam-intizam yoxdur. İlk baxışdan lokal müharibə, amma əslində sözün əsli mənasında çox böyük bir müharibə olmuşdur bu 44 gün ərzində. Deməli, bütün güclərini ortaya qoyublar, təbii ki, və təbii xarici havadarlar da nəyi var? Kömək edib ki, verdikləri sözün üstündə dura bilsinlər. Ermənistanda heç bir şey qalmamışdı. Ona görə də cənab prezident deyir ki, bugün Ermənistanda artıq ordu yoxdur. Və bütün bunlar məhv ediləndən sonra bir ordunun ərsəyə gəlməsi üçün nə qədər vaxt lazımdır, Yaşar Məli? Neçə il vaxt lazımdır? Ordu... Rahat bir 10 il. Rahat 8-10 il. Biz elə bir metoddan istifadə etmədik axır. Biz 21-ci əsr müharibəsində istifadə etdik. Ermənilər özləri deyir ki, Azərbaycan əskərləridir, xüsus təyinatlar orada başqa planetdən gələnlər idi. Bəli. Necədir bunlardır Şuşa qalasını dırmaşdılar daşaltıdan? Özü də ağır texnika ilə yox. Mən hər şey açıqla bilmiyim. Heç bir ağır texnika, heç qumbaratanla yox idi onlarda. Uşaqla, sümgü ilə. Bəli, aşağı tərəfdən, Xan kənd tərəfdən qalxdılar, bir neçə yerdən ateş açdılar ki də. Sonra həmin o ehtiyat köməyə gələn motatıcı tabor Ermənistanın hamısı bir-birini qırıb ötdükləri yerə. Mən bir misal çəkdim. Çünki hələlik ixtiyarımız yox. Cavanşir Məmə, əlavəniz var. Siz də fikrinizi deyin. Bəli, bu rəqamlar bugün cənab prezidentin səsləndirdiyi rəqamlar və indi də ekranda izlədiyimiz rəqamlar əslində çox böyük informasiya mənbəyidir. Birincisi, bu rəqamlar onu göstərir ki, Ermənistan beynəlxalq qanunları pozub. Hər bir ölkənin hansı silah növündən nə qədər malik ola biləcəyi haqqında çərçivə müqavilələri var, konvensiyaları var və bütün ölkələr həmin konvensiyaların üzvüdür. İndi bu rəqəmlərin hamısını hesablayanda birincisi görmək olur ki, Ermənistan qeyri-qanuni silah saxlayır bir dövlət olaraq, özünün beynəlxalq təşkilatlara verdiyi hesabatla fərqlənən silah sayları var, müxtəlif növlü silah sayları var. Digər tərəfdən, bu qədər silah növü başqa bir ölkənin ərazisinə keçirilib qeyri-qanuni olaraq, və bu rəqəmlara görə həm də buna çəkilən xərcləri dəyən ziyanı bütövlükdə hesablamaq olar. Bu da siz dediyiniz kimi Ermənistanın ümumdaxili məhsulundan qat-qat çoxdur. Amma məsələnin digər tərəfi də var. Digər tərəfi bizim üçün daha maraqlı olan tərəfindən ibarətdir ki, 44 gün ərzində bu qədər texnikanın məhv edilməsi və ələ keçirilməsi nəyin hesabına baş verdi, baş tutdu. Bu barədə bütün dünya danışır. Amerikadan başlamış, Yaponiyaya qədər.
bütün hərbi tədqiqat institutları bu dəqiqə həmin 44 günlük müharibənin hər saatini, Azərbaycan ordusunun hər gedişini araşdırırlar. Yəni, bu müharibə həm də Azərbaycan ordusunun hansı səviyyəyə yüksəldiyini göstərdi. Həm Azərbaycan xalqı üçün məlum oldu ki, bəli, Azərbaycan xalqı dünyanın ən güclü ordularından birinə sahibdirlər. Güclü olmaq, yəni texnika sayına görə demirəm, güclü olmaq, yəni ordunun döyüş qabiliyyəti, ordunun hazırlıq səviyyəsi, döyüş qabiliyyəti, ruh yüksəkliyi hansı səviyyədədir ki, 44 gündə, həmkarlarım dediyi kimi, bəlkə 4 illik müharibənin düşmənə vuracağı qədər zərbə vura bildi bu ordu. Ona görə biz bununla, bu döyüşlər düzdür bizim tariximizə qızıl hərflərlə yazılan döyüşlərdir. Və eyni zamanda bütün dünya bu döyüşlərdən çox yeni hərb sənəti üçün, hərb elmi üçün çox yeni üsullar və qaydalar öyrənəcəklər. Biz bununla da fəxr eləməliyik. Ordumuzla ona görə fəxr eləməliyik. Özdə bunu kim etiraf edir? Amerika Birləşmiş Ştatları. Dünyanın bütün ölkələri. Amerika Birləşmiş Ştatlarının... Biz bütün bu 44 günlük müharibədən sonra Amerika Birləşmiş Ştatları özü taktikasına... Quru qoşunlarının qərəgərəz ordu generalı James. Bəli, yenidən baxmalıdır. Azərbaycan bizi baş saldı ki, bizim vasitələrimiz yoxdur. Buyurun. Rövşən, mən bir sual verdim, maraq sual verdim. Haradandı bunlarda bu pul və yaxud da ki, bu qədər silah sürsat? Əlbəttə ki, havadarların bağışladığı onlara əvəzsiz verdiyi məqamlar da var. Amma mən sizin diqqətinizi digər bir məqama çəkmək istəyirəm. Siz də çıxışınızda dediniz ki, olan taxıl ehtiyatlarının az qalır ki, 50%-ini Dağlıq Qarabağdan becərib götürdükləri taxılın hesabına formalaşır Ermənistan. Bundan sonra nə inəcəklər? Doğrudan da çox böyük resurslar Ermənistan bir dövlət kimi yoxsa saxlayan, əlbəttə ki, Azərbaycandan talan elədikləri və ya da ərazilərdən istismar elədikləri o təbii ehtiyatlarımızın hesabındadır. Bunun həcmləri bu son 28 il, 27 il dövründə, işğal dövründə bu istismarın həcmləri milyard dollarlarla ölçülür. Yalnız taxıl deyil. Mahir mənimlə qeyd elədi, təkcə o bizim... Orada olan o içməli sularımız, mineral sularımız, bunların Ermənistan tərəfindən öz eybəcər adları ilə o suları əlbəttə ki, götürüb satırlar. O suların istehsalından, bizim orada olan təbii ehtiyatlarımızın, qızıl mədənlərimizin, digər ehtiyatlarımızın istismarından, meşələrimizin vandalcasına qırılaraq istismar olunmasından, sularımızın, qeyd elədiyim kimi, həm satışından, həm də ki, həmin sulardan kənd təsərrüfat sahələrində özlərinə, aid sahələrdə istifadəsindən milyard dollarlarla pul qazanıblar və yaxud da ki, uğurluyublar. Bu pullar Azərbaycanın cibindən çıxarılan, uğurlanan pullardır. Əlbəttə ki, bunun hesabını cənab prezident də bütün çıxışlarında deyir ki, onlar verəcək ilə bunların qarşısında müvafiq qayda əlbəttə ki, məsələlər qaldırılacaq Azərbaycan dövlət tərəfindən və burada həm də böyük ziyanlar deyək bizim biyan müxtəlifliyimizə rövşənlənir. Təbii ehtiyatlarımıza, həm də biyan müxtəlifliyimizə, həm də bizim bilirsiniz ki, orada sayı yüzlərlə olan təbiət abidələrimiz var idi. Yaşı minlərlə ölçülən, 2800-2000 yaşı olan çinar ağaçları, palıd ağaçları, digər təbiət abidələrimiz. Hansı ki, kəsib aparırlar ərazini təşkil edəndə. Onları da bir dəfə məhv edilir. Bütün bu ziyanlar əlbəttə ki, hesablanacaq. Özə bu ziyanların hesablanması təkcə Azərbaycan yerli ekspertlərin imkanlarını istifadə eləməklə yox, həm də bu son dövrlərə tez-tez səsləndirilir. Bilirsiniz ki, Azərbaycan ətraf mühit sahəsində, ekologiya sahəsində demək olar ki, bütün konvensiyaların üzvüdür, qoşulub, Milli Məclisimiz bunları ratifikasiya edib. Bütün ekologiya sahəsində, bütün beynəlxalq təşkilatlarda üzvü. Yəni, bu beynəlxalq təşkilatların, konvensiyaların beynəlxalq ekspertlərində cəlb olunması ilə bu qiymətləndirmələr aparılacaq və əlbəttə ki, bununla bağlı Ermənistan qarşısında müvafiq iddialar da qaldırılacaq. Bu qaçılmazdır. Hal-hazırda bilirsiniz ki, komendaturalar yaranıb, Ekologiya Təbii Sərvətlər Nazirliyi də həmin komendaturalarda öz nümayəndələri ilə təmsil olunur və artıq səhv eləmirsə bir aya yaxın müddətdir ki, noyabr ayın əvvəllərindən həmin komendaturalarda təmsil olunan bizim ekspertlərimiz məhz həmin dəymiş ziyanların hesablanması ilə bağlı ilkin araşdırmalara, ilkin monitoringlərə başlayır. Əlbəttə ki, hara getmək olar, hara keçmək olar, hara təhlükəsizdir o bizim o minalardan təmizlənmə agentimiz, anama
dostluk verdiği, bırakılış verdiği arazilere ve bu işlere ilkin olarak başlamış. Qeyd edeyim ki, növbəti dövrlərdə de bu işler daha dərin analizlərlə, daha dərin monitorlərlə və beynəlxalq ekspertlərin iştirakında aparılacaq. Və çox önəmli məqamlardan birinə gəlin keçid alaq, hörmətli qonaqlar. Cənab Prezident çıxışında birgə bəyanata toxundu və bildirdi ki, noyabrın 10-unda imzalanmış birgə bəyanatla bağlı yenə də bəzi, Cavanşir müəllim, xaricdə oturan müəyyən dairələr manipulyasiyalar etməyə çalışır. Hər dəfə olduğu kimi, yəni biz artıq buna öyrəşmişik, amma onlara da xəbərdarlıq etdi ki, əgər bu tendensiya davam edərsə, məsələ yaxşı olmayacaq. Gəlin, həmin o hissəyə baxaq, daha sonra studiyaya qayıdıb, Əli müəllim, mən sözü sizə verəcəm. Buyurun. Noyabrın 10-unda imzalanmış bəyanata əgər kimsə müdaxilə etmək istəsə, bizim sərt mövqeyimizi görəcək. Və belə cəhdlər var. Və bu cəhdlərin bir məqsədi var ki, bu razılaşma pozulsun. Çünki bəzilərini çox qıcıqlandırır ki, artıq burada yeni təhlükəsizlik formatı yaranıbdır. Türkiyə, Rusiya birgə mərkəzin yaradılması bəyanatda təsbit edilib. Eyni zamanda burada təhlükəsizlik tədbirlərinin görülməsi və bəyanatın müddəalarının icra edilməsi bəzilərini qıcıqlandırır. Ona görə bizim işimizə əldə edilmiş razılaşmaya heç kim müdaxilə edə bilməz. Razılaşma icra edilir və icra edilməlidir. Biz bir də demək istəyirəm ki, yeni reallıq yaratdıq. Qələbə çalaraq, düşmənin başını əzərək, düşməni torpaqlarımızdan qovaraq yeni reallıq yaratdıq. Hər kəs bu reallıqla barışacaq, məcbur olub barışacaq. Necə ki, Ermənistan barışdı. Və bu bəyanatın altında Paşinyanın imzası var. O imzalayıb bunu, məcbur olub. O əslində kapitulyasiya aktına öz imzasını qoyub. Ermənistan ya tamamilə məhv olacaqdı, ya da ki, imzalayacaqdı. Başqasının buna nə dəxli var? Hər kəs geçsin, öz işi ilə məşğul olsun. Əli müəllim, niyə baxıb bəziləri, yenə də üzr istəyirəm ifadəmə görə, burunlarını soxmağa çalışırlar? Faktiki olaraq birgə bəyanatın əksər, demək olar, 90% maddəsi artıq icra olunub. Amma yenə də boş otura bilmirlər. Yəni, Cavanşir müəllim, bununla bağlı mənim ayrıca sualım olacaq. Sırf ünvanlı bir sual olacaq. Amma Əli müəllim, istərdiyim məsələyə bir ümumi yanaşaq. Bax, nədir bunları qıcıqlandıran? Təbii ki, burada Rusiya-Türkiyə faktoru var, bu aydındır. Amma bunlar müəyyən müdaxilələr etməklə, indən sonra nəyə nail olmağa çalışırlar, Əli müəllim? Necə bilirsiniz? Rövşən müəllim, bu bəyanat imzalanandan sonra, bu çox vacib bir məsələdir, təkcə xaricdə yox. Azərbaycanda da kiçik bir radikal qrup, elə o cənab prezidentin bugün dediyi kimi xarici dairələrlə eyni düşünməyə başladı. Və bu təsadüfdür? Xeyr, təsadüf deyil. Eyni qüvvələrdir, eyni dairələrdir. Cənab prezident də və ictimaiyyətimiz də onu bilir. Milli xəyanətkarlar və əlbəttə ki, xaricdə ermənilərin havadarları. Sözsüz ki, bu bəyanatın imzalanması bölgədəki münasibətləri tamamilə dəyişdirdi. Və cənab prezident bugün həmin o bəyanatın imzalanmasıyla bağlı çox vacib məqamları da açıqladı. Məhz Ali Başkomandanın iradəsi nəticəsində, onun təkidi nəticəsində nəzərdə tutulmayan bir sıra məqamlar da həmin bəyanamada öz əksini tapıb. Onlardan biri çox vacibdir. Azərbaycan ilə Azərbaycanın ayrılmaz tərkib hissəsi olan Naxçıvanın kommunikasiyasının bərpası və sonra xüsusi bir izahat devidi. Yeni bir kommunikasiyanın, yeni bir yolun, yəni mövcuddan başqa da yeni bir yolun. Yəni, bunu kimi çox vacib bir məqamlar açıqladı cənab prezident. Dəyişən yeni şərait nədən ibarətdir? Türkiyə, Azərbaycan, Rusiya, mən deyərdim ki, böyük bir coğrafiyada tamamilə yeni iqtisadi, sosial, mədəni münasibətlərin fundamenti qoyulur. Əslində, bunun fundamenti bir neçə il bundan əvvəl cənab prezidentin özünün müəllifi olduğu layihələrlə başlanmışdı, bilirsiniz. Azərbaycan, Türkiyə, Rusiya, Azərbaycan, İran, Rusiya və s. İndi isə həm də Qarabağ konfliktində həm Türkiyənin, həm Rusiyanın tutduğu mövqe, yəni Azərbaycanın mövqeyini dəstəkləməsi vəziyyəti tamamilə dəyişdirdi.
heç zaman olmayan kimi Ermənistan izolyasiya olub. Heç zaman tarixdə Ermənistan və ermənilər bu cür ağır vəziyyətə düşməyib. Bəli. Onlar özlərinin ümid etdikləri havadarlarını itiriblər. Çünki cənab prezident elə bir siyasi konfigurasiya, xarici siyasi konfigurasiya qurub, elə bir etibarlı münasibət qurub ki, qonşu dövlətlərlə, dost dövlətlərlə, qardaş dövlətlərlə tamamilə regionun gələcəyini dəyişdirib. Əli bəyim, çox özür istəyirəm. Əslində qalanında önəmli məqamı toxundunuz. Müharibə məsələnin görünən tərəfidir. Bəli. Şam otoyunda necə ki, məsələn, konkret olaraq mat verilir və qələbə qazanılır. O mat məsələnin görünən tərəfidir. Bəli. Amma ona qədər aparılan işlər var, atılan addımlar var və bu da nədir? Enerji, bəli, nəqliyyat layihələri. Və bunların fundamenti bir neçə il bundan əvvəl qoyulmuşdu. Bəli. Həm Avropa dövlətləri ilə, həm regionun qonşu dövlətləri ilə və bu layihələrdən bütün xalqlar və dövlətlər bəhrələnirdi. Bir, Ermənistan istisna olmaqla. Onları bilirsiniz, bəlkə də öz diasporaların, nümayəndələrin hesabına haradasa uğur qazanmış ayrı-ayrı bir elementləri mövcud olub. Amma həm də bu vəziyyət onu göstərdi ki, Ermənistanın, onun rəhbərliyinin indidə də, keçmişdə də heç zaman ağıllı insanlar olmayıb. Ancaq o zaman yaranmış, çox təəssüf olsun ki, tarixi şəraitdən və milli xəyanətkarlığa görə onlar Azərbaycan torpaqlarını işğal edə bilmişdilər. Cənab prezident isə bu məsələnin həllində həm də söylədiyimiz kimi regionun siyasi konfigurasiyasını dəyişdirdi. İndi Türkiyə ilə Rusiya, İran, Azərbaycan, regionun başqa dövlətləri bundan sonra ancaq xalqların rifahı naminə əməkdaşlıq uğrunda düşünəcəklər. Və vacib bir fikir nədən ibarət idi? Ermənistan üçün də kiçik bir şans verilib Azərbaycanın şərtləri çərçivəsində. Bəli. Və bundan sonra da belə olacaq. Bundan sonra heç bir halda Ermənistan hər hansı bir bölgədəki layihələrdə Azərbaycanın yenə icazəsi olmadan iştirak edə bilməyəcək. O da özünü yaxşı aparsa. Və cənab prezidentin söylədiyi çox vacib bir fikir də var. Ermənistan artıq dalandadır. O həmişəlik dalandadır. Bəli. Həmişəlik dalandadır və o bu vəziyyətini bir daha analiz etməlidir və bundan sonra ancaq regiondakı dövlətlərə qarşı olan o nifrətini, iddialarına son qoymalıdır və bəlkə bundan sonra onların bu bölgədə normal yaşaması üçün bir şərait yarana bilər. Başqa heç bir yol yoxdur. Bu baxımdan əlbəttə ki, cənab prezident regionun yeni tarixini yazdı. Sözsüz ki, Ali Başkomandan cənab prezident Azərbaycanı regionun həm siyasi baxımdan, həm iqtisadi baxımdan, həm də hərb baxımdan ən güclü dövlətinə çevirmişdi. İndi isə cənab prezident həm də regiona və region dövlətlərinə tamamilə fərqli bir iqtisadi münasibətlər gələcəyə söykənə biləcək. Regionun iqtisadiyyatını, xalqların rifahını tamamilə yenidən dəyişdirə biləcək bir proyekt gətirdi. Bu baxımdan bugünkü qələbə günü Qarabağ konfliktinin həlli bir tək Azərbaycan üçün vacib deyil. Bu konfliktin həlli bütün region dövlətləri üçün vacibdir və bütün region dövlətləri üçün sülh və əmin-amanlıq gətirdi. Ümumiyyətlə, çox önəmli məqamlara toxundunuz, Əli müəllim. Cənab prezidentin strategiliyi və dahiliyi həm də onunla şərtlənir ki, o faktiki olaraq bir söz işlətmişdi ki, mən nəyi necə etməyi yaxşı bilirəm. Bəli. Cənab prezident həm Azərbaycan xalqını müharibəyə hazırladı, həm regionu müharibəyə hazırladı, həm də qlobal dövlətləri. Və o anda müharibəyə start verildi ki, artıq Azərbaycan xalqı da hazır idi müharibəyə, region ölkələri də və yaradılan əməkdaşlıq formatları da və qlobal münasibətlər sistemində baş verən proseslər. Bəli. Bax, məsələ bundan ibarətdir. Məsələnin mahiyyəti bundan ibarətdir və təbii ki, Ermənistana gəlincə, Ermənistanın ağılsızlığı ondan ibarət oldu ki, 30 il ərzində bir zamanı itirdi, Cavanşir müəllim. Cənab prezident bu gün dedi, baxın, nə qədər biz regional və qlobal miqyaslı layihələr reallaşdırdıq. Enerji layihələri, nəqliyyat layihələri və hətta bizə müəyyən təzyiqlər edirdilər ki, nəyə görə siz bu layihələrdə birbaşa olaraq Ermənistanı iştirak etmək üçün şərait yaratmırsınız və Ermənistanı bu məsələyə qatmırsınız. Təzyiqlər olurdu. Elə həmin dövlətlər bugün. Bəli, bugün həmin Ermənistanı dəstəkləyən dövlətlər. Amma həmin o təzyiqlərin fonunda Ermənistanı bir kənarda saxlayıb bu layihələri reallaşdırmaq özü də bir strateqilik tələb edirdi. Özü də bir yanaşma tələb edirdi. İnandırıcılıq məharəti tələb edirdi və hansı ki biz bunun şahidi olduq. Cavanşir müəllim. Bax, siz də həmin o proseslər, həmin o danışıqlar birbaşa olaraq elə siz içində olmuşsunuz. Sizin gözünüzün qarşısında baş verib. Bax, necə oldu ki biz
Bütün o təzyiqlərə rəğmən həmin o ölkələrin vahid şəkildə Azərbaycanın müəllifi olduğu layihələrdə iştirakını təmin edə bildik. Çox uzağa getmək lazımdır. Cənub Qaz Dəhlizi Məşvərət Şurasının toplantısını götürək. Bəli. O özü bir siyasi qurumdur, siyasi platformadır. Bəli. İqtisadi məsələ bir kənara, amma siyasi müzakirələrin aparıldığı bir məkandır. Çox düzgün buyurdunuz Rövşən müəllim. Elə Azərbaycan müstəqillik illərinə qədəm qoyduğu vaxtdan Azərbaycanın beynəlxalq səviyyədə irəli sürdüyü planların, layihələrin hamısı məhz əməkdaşlıq ruhlu olub. Yəni, region bölgələrini, hətta regiondan çox-çox uzaqda yerləşən dövlətləri bu regionda əməkdaşlığa sərsləyən, əməkdaşlığa dəvət edən layihələr olub. Hələ 90-cı illərdə, 94-cü ildə məsələn, əsrin kontraktı ilə başlasaq bütün bu irəli sürülmüş layihələrə, baxın, görün, hamısı qlobal miqyaslı və qlobal əhəmiyyətli layihələrdir. Elə siz sadaladınız Bakı, Tbilisi, Ceyhan, Bakı, Tbilisi, Ərzurum, Bakı, Tbilisi, Qars dəmir yolu, Şimal, Cənub, Bakı prosesi 2008-ci ildə. Bəli, bəli. Mədəniyyətlər arası diyaloq, humanitar forum var. Bütün bunlar həyatın çox fərqli, müxtəlif sahələrində, amma bütün dünyanı, beynəlxalq birliyi əməkdaşlığa dəvət edən layihələrdir. Canışıram, üzr istəyirəm, bax, həmin o layihələrin hər birinin öz istiqaməti var, amma bugün biz artıq qeyd etdiyimiz kimi Dağlıq Qarabağ münaqişəsi bitən günü düşünürük ki, atılan bütün addımlar, bax, bugünə hesablanmışdır. Bütün bu layihələrin arxasında... Xətlər burada kəsişirdi. Bəli, bütün bu layihələrin arxasında Azərbaycan rəhbərliyinin əsas ideyası məhz bütün dünyanın aparıcı dövlətlərini, güc mərkəzlərini, o cümlədən regionun dövlətlərini bir məqsəd uğrunda, bir məsələ, bir münaqişənin çözülməsi istiqamətində səylərini birləşdirməyə yönəldilmişdir. Və 30 ilə yaxın bir müddət ərzində Azərbaycan siyasəti buna nail ola bildi. Bu, çoxlarının heç zaman proqnoz edə bilməyəcəyi və yaxud əsaslandıra bilməyəcəyi bir nəhəng bir işdir və nəticəsi də göz qabağındadır. Bu layihələr, hələ ilk layihələr başlayandan artıq dünyada güc mərkəzləri bilirdi ki, bura geostrateji nöqtəyi nəzərdən mühüm bir regiondur. Burada həm iqtisadi, həm siyasi maraqlar var və o maraqların bölgüsündə iştirak etmək istəyirdilər. Və sadəcə bəziləri düzgün yol tutmadı. Güc mərkəzlərinin bəziləri belə düşündülər ki, biz həmin regionda 56 funksiyasını yerinə yetirən bir dövlətlə biz buraları qarışdırsaq, biz həmin layihələrdə daha çox yer ala bilərik. Təzik edə bilərik Azərbaycan. Bəli, başlanğıc niyyət səhv idi. Və belə də başladı bütün hadisələr. Əlbəttə, necə təsəvvür etmək olar ki, 88-ci ildə Ermənistan kimi cırtdan bir dövlət özündən 5 dəfə çox əhalisi olan və özündən 10 dəfələrlə çox iqtisadiyyatı olan bir dövlətə bir iddia irəli sürsün. Bu necə Ermənistandakı adamların ağlına gələ bilərdi? Bunu əlbəttə kənardan dəstəklənirdi bu ideyalar. Və dəstəklənmənin səbəbi də artıq region müstəqil olursa, bu dövlətləri tam müstəqil olmağa qoymamaq və bunların malik olduqları bu sərvətlərdən istifadə etmək. Və indi baxsanız, dünyanın aparıcı dövlətləri, deyək ki, ilk 7-lik, böyük 7-lik, böyük 20-lik, onların sərvətləri hardandır? Əksəriyyətinin sərvətləri dünyanın çox müxtəlif bölgələrində inkişaf etməkdə olan ölkələrdən sovurulub gətirilən sərvətlərdir. Və Sovet İttifaqı kimi bir qurumun çökməsi də dünya siyasi tarixində ən böyük hadisələrdən biridir. Bu hadisələrdən yararlanmaq istəyən bəzi dövlətlər bu münaqişənin başlamasında və uzanmasında maraqlı idilər. Amma Azərbaycan rəhbərliyinin, Azərbaycan siyasi idarəçiliyinin məharəti ondan ibarət oldu ki, o bütün bu münaqişənin həllinə, vəziyyətin tamamilə geri qaytarılmasına, yəni münaqişənin yox olmasına aparan yollarda həmin gücləri, buna mani olan gücləri neytrallaşdırmaqdan ibarət idi məsələ. Ona görə sadə insanlar başa düşmək olur. Onlar 30 ilə yaxın müddət ərzində hey çalışırdılar, soruşurdular, biz nə vaxt gedəcək öz torpaqlarımıza, biz nə vaxt qaçqın, köçün həyatına son qoyulacaq və s. Amma bütün bu dözülməz, 30 ilə yaxın davam edən dözülməz vəziyyətin arxasında
gece gündüz aparılan işler vardı. Evet. Ve ireli sürülen layihalar vardı. Bütün dünya medyasında aparılan işler var idi. Ve o işlerin neticelerini biz bugün ayağını şekilde görürüz. Ve bugün biz elbette ki yalnız ermenilere değil veya da ermeni faşizmine değil, onların iç yüzü məlumdur. Eyni zamanda sizin qeyd etdiyiniz kimi onların arxasına dayanan havadarlara sözümüzü deyirik. Cənab prezidentin gələn çıxışın nöqtəsinə baxaq. Çünki mən istərdim ki, o sualı mən sizə verim, Cavanşir müəllim. Birbaşa olaraq həmin sahə üzrə deyərdim ki, mütəxəssis mən sizsiz. Xahiş edirəm rejissorumuzdan. Bizim vəzifəmiz ondan ibarətdir ki, erməni faşizmi bir daha bu bölgədə baş qaldırmasın. Əgər kimsə Ermənistana ikinci dövlət yaratmaq üçün ərazi vermək istəyirsə, versinlər, orada ikinci erməni dövləti yaratsınlar, öz ərazisinin bir hissəsini onlara versinlər, amma gəlib bizdən tələb etmək, tarixi, hüquqi Azərbaycan torpağında erməni dövləti yaradılsın. Bu hansı məntiqə sığır? Heç bir məntiqə, heç bir ədalətə sığmır. Sizin bizim torpağımızda nə işiniz var? 1000 kilometrlər məsafədə yerləşən ölkələr götürün, indi qanunlar qəbul edirlər. Parlamentlər, deməli, bu məsələ müzakirə edirlər. Nə işi var Fransa parlamentinin bizim məsələ ilə əlaqədar? Neçə ildir Fransa Minsk qrupunun həmsədridir? Daşı daşıda qoyub, bir məsələnin həlli üçün praktiki addım atır. İndi məsələ həll olandan sonra görün nələr baş verir. Fransa senatı qətnamə qəbul edir ki, Dağlı Qarabağ tanınsın. Sizin belə onlardan xoşunuz gəlirsə, mən demişdim müharibə dövründə, verin Malser şəhərini, onun adını dəyişdirin, onlara orada ikinci dövlət yaradı. Amma bizim işimizə heç kim qarışa bilməz. Versinlər, Marsel şəhərini versinlər ki, özü də dövlət yaradır. Bəli, cənab prezidentin bu çıxışının bu hissənin başlanğıcında verdiyi retorik sual əslində bir sıra dövlətlərə ünvanlanıb, Ermənistana yox. Çünki Ermənistan bu oyunların ən axırıncı iştirakçısıdır, yəni oyuncağıdır. Amma Ermənistanın beynini zəhərləyən elə bu dövlətlərdir. Bəli, bəli, şübhəsiz. Və vaxtı ilə əgər onlar tarixin hansısa çox qarışıq bir dönəmində bizim ərazimizdə ermənilər üçün bir dənə dövlət yarada biliblərsə, bu özü artıq, necə deyərlər, ermənilərin bəlkə tarixdə yeganə bir dəfə bəxti gətiribdir deməkdir. İndi ikinci dəfə eyni üsulla, eyni yolla və eyni ərazidə ikinci bir erməni dövlətini yaratmaq bu dəfə artıq dünyadakı həmin güc mərkəzləri elə bir güclə rastlaşdılar ki, Azərbaycan dövlətinin gücü ilə, Azərbaycan siyasətinin gücü ilə rastlaşdılar və artıq öz planlarını, o məkirli planı həyata keçirə bilmədilər. Bu nəyi göstərir? Bu onu göstərir ki, 100 il qabaq, bəli, bu baş verdi. Çünki Azərbaycan hələ sadəcə dövlət müstəqilliyini elan etmişdi və kifayət qədər gücü yox idi. Amma bugün, baxmayaraq ki, biz müstəqilliyimizi elan edən gündən hər tərəfdən bizə maneçilik yaradırdılar ki, dövlət olaraq formalaşmasına, Azərbaycanın möhkəmlənməsinə yol vermək istəmirdilər. Amma bütün bunların nöqtəsindən gələ-gələ, eyni zamanda Azərbaycan bugün Ermənistanı məğlub etmədi. Azərbaycan Ermənistanın arxasında duran çox böyük güc mərkəzlərini məğlub etdi. Bu sadə məsələ deyil. Necə ki, bunun hərbi tərəfini hal-hazırda bayaq dedik, araşdırırlar və bunlardan ekspertlər məşğuldur. Eləcə də siyasi analitiklər bir gün bu hadisələrin, indi bir çox hadisələr pərdə arxasında baş verib bu 30 il ərzində danışıqlar, müxtəlif məsləhətləşmələr, təzyiqlər Azərbaycana qarşı və s. Biz bunları bilmirik, o cümlədən dünyanın aparıcı tədqiqatçı institutları da bilmir. Amma bunlar zamanla açılacaq, onlar bunu tədqiq edəndə görəcəklər ki, Azərbaycan dövləti bəlkə də heç bir dövlətin görə bilməyəcəyi ən ağır problemləri həll edib. Bu, təkcə Azərbaycanın ərazi bütövlüyünün təminatı deyil. Eyni zamanda böyük bir bölgənin
yeni bir mərhələyə qədəm qoyması deməkdir, inkişafı deməkdir. Əslində, Cavanşir müəllim, verilişimiz tədricən sona yaxınlaşır. Mən çox istərdim digər qonaqların da fikrini eşidək. Əslində qalanda Azərbaycan həm də erməni xalqını xilas etdi. Biz bunu dəfələrlə deyirik. Baxın, məsələn, bax, bugün cənab prezident xalqa müraciətdə bir mühüm məqama da toxundu. Biz Rusiya nümayəndə heyəti ilə, Mahir müəllim, görüşürük. Və həmin görüşdə regionun dəmir yollarının gələcək perspektivlərini müzakirə edirik. O cümlədən də Ermənistanın. Niyə? Çünki bu bədbəxt ölkənin dəmir yolları, necə ki sərhədləri faktik olaraq özünün deyil, özü qorumur, eləcə də dəmir yollarını, eləcə də enerji mənbələrini və s. və ilaxır. Yəni, indən sonra əgər Ermənistan baş bilənləri, Paşinyandan artıq keçdi, yəni Paşinyan inanmayın ki, indən sonra nəsə bir şey fikirləşsin, bir konstruktiv fikir ortaya qoysun, Oturub düşünsələr, heç olmasa indən sonra normal bir dövlət yarada bilərlər və cənab prezident qeyd etdi, bu gün Ermənistan beynəlxalq münasibətlər sisteminin subyekti deyil, obyektidir. Həqiqətən də belədir. Çox düzgün qeyd edirsiniz. Əslində, biz bugün torpaqlarımızı geri almışıq, Azərbaycanın ərazi bütövlüyünü bərpa etmişik, amma həm də Ermənistan üçün çox tarixi bir şans yaranıbdır. Bəli. Necə ki, indiyə qədər Ermənistan dövlətinin apardığı siyasət nəticəsində ermənilər regionda baş verən bütün projelərdən kənarda qalıblar. Bakı-Tbilisi-Qars təmir yol xətti çəkib Ermənistan kənarda qalıbdır. Bugün Azərbaycanda Böyük İpək yolunun başlanğıcı qoyulub, yol çəkilir Ermənistan kənarda qalıb. Amma üzr istəyirəm, 30 ilə yaxın da özü şimal-cənub nəsə bir dəmir yolu xətti üzərində fikirləşir. Amma hələ heç nə ortada yox. Yəni bir nəfəri gərək ağlı olsun ki, bura pul qoysun. Dağlıq ərazilərə dəmir yolu xətti çəkmək mümkündürmü? Biz Avropa ilə Asiyanı birləşdirən dəmir yolu xətti ilə Avropadan Çinə daşınan yüklərin Ələt iqtisadi zonasında birləşməsi ilə bağlı beynəlxalq bir xab yaratmışıq. İndi də Naxçıvandan çəkiləcək dəmir yol xəttinin gəlib Meğridən keçərək Zəngilan rayonu ərazisində, oradan isə Ağdama, digər Azərbaycan ərazilərinə gəlməsindən bağlı beynəlxalq bir xabın mərkəzinə çevirmişik Azərbaycan. Ermənistan üçün bugün çox tarixi bir şans yaranıb. Amma cənab prezident də çıxışında qeyd etdiyi kimi, ancaq Amma Ermənistan mehriban qonşuluq siyasətinə sadiq qalaraq bu projelərdə iştirak edə bilər. Bəs sadiq qalsa, inanın ki, Azərbaycanın torpaqları işğaldan azad olubdur. Təkcə sülh Azərbaycana gəlməyəcək, təkcə sülh Ermənistana gəlməyəcək. Bu sülh Cənubi Qafqaza gələcək. Və regionun 5 böyük dövlətlərindən biri kimi Ermənistanı da bu proseslərə qoşulduqca, Ermənistanın iqtisadiyyatı artmağa başlayacaq. Bayaqları siz çıxışlarınızda çox düzgün olaraq qeyd edirik ki, bir dövlətin ki, xarici borcu 8 milyarddır. Ermənistanın bir nicat yolu var. O yolda ondan ibarətdir ki, siz dediyiniz kimi ağılları başlarında olsun, Azərbaycanın iqtidarını, Azərbaycan hakimiyyətindən dil tapa bilsinlər, bizim istədiyimiz formada bizdən danışa bilsinlər və biz də onların iqtisadi imkanlarından, bizim iqtisadi imkanlardan istifadə edərək özlərinin heç olmasa biraz vəziyyətlərini normal bir vəziyyətə çatdıra bilsin. Bu müharibənin nəticələrinin ilkin analizlər aparıq. Əlbəttə ki, ən böyük nəticəsi bizim ərazi bütövlüyümüzün təmin olunması və Qarabağımızın azad olunması. Bu bir mənadır. Amma bir məqamda var ki, cənab prezident bunun çıxışlarında xüsusi vurğuluyor ki, bu düşmənimizin kim olduğunu da göstərdik. Bu şansı necə bir düşmənlə, necə bir mənfir düşmənlə üzvə olduğumuzu göstərdik ki, görün, nəyi daşıya biliblər, daşıyıblar. Nəyi talan eləyə biliblər, talan eləyiblər, daşıyıblar Ermənistana, satıblar harasa. Nəyi də götürə bilmirlər, od vurub yandırırlar, məhv edirlər. Yəni, bu millətin, bu zümrənin əsli sifətini də, əsli simasını da açıb göstərdi. Laçın, əlbəttə ki, həm də ən çox meşəli olan ərazilərimizdir. Ümumiyyətlə, Dağlıq Qarabağ ərazisində Azərbaycan meşələrinin 25%-dən çox hissəsi Dağlıq Qarabağın ərazisindədir. 260 min hektardan çox meşəli ərazilərimiz məhz orada yerləşir və orada bizim 2 dövlət təbiət qoruğu və 4 yasaqlığımızla fəaliyyət göstərir ki, ümumi sahəsi 43 min hektara yaxındır. Həmin o meşəlilərimizdə və həmin o qoruqlarımızda elə təkcə bəsli sahil demək kifayət edir ki, dünyada yeganə təbii arealarından biri olan Şərq Çınarının arealı Qubadlı Zəngilan meşələrində və qorunur Bəsit çayda necə talan ediblər, hansı günə qoyublar, növbəti günlərdə, növbəti müddətlərdə bunları biz əlbəttə ki, ictimailəşdirəsirik də, artıq bu araşdırmalar da var. Artıq müəyyən kataloqlar hazırlanır mı? Bəli, əlbəttə ki, əvvəlki vəziyyətlə müqayisəli olaraq göstəriləcək. Bu, Azərkosmosun, əvvəlki dövlərdə bəlli idi, Azərkosmosun verdiyi o şəkillərlə müqayisədə bu görünürdü. Yəni,
bu millet yani bu vandallar yani neyi dağıtıp neyi dağıtmak imkanları varsa dağıtıp mahvediblər. Şimdi elbette ki ben hemşe bu hususu vurguluyorum ki ne çok şeylerimizi bərpa edeceği, onunla güzel şehirlerimizi salasıyız, onunla güzel küçelerimiz olası, ışıklı, güzel her bir infrastruktur ama öyle şeyler vardır ki bərpa olmur. Mədəniyyat abidelerimize, dediğim o təbii abideler, təbiət abidelerimize vurulan ziyanlar bəzən onlar bərpa da olunmur ama Allah korusun xalqımızı, Allah korusun prezidentimizi, biz böyük xalqı, qurub yaradan xalqı, təkcə Laçın cəmaatı yox, bütün Azərbaycan əhalisi quran yaradan. Çünki biz bu ərazilərin aborigenləri, bu ərazilərin sahibləri, tarixən burada biz yaşamış olur. Köçəri millətlərdir ki, ermənilər kimi gəldilər, hardan dağıtdılar, nəyə mənimsəyə bilər, mənimsədə köçdülər, getdilər. Aborigen belə şey eləməz. Biz oradan köçmüşdük də, biz də Kəlbəcərdən köçmüşdük, Laçından köçmüşdük məcburən birinci Qarabağ müharibəsində. Kim yandırdı, nəyə yandırdı? Götürüb çıxmışdıq. Heç yani, əlinə nə isə götürə bilirsə onu götürüb çıxmışdı, amma bunlar nə edirlər? Yandırırlar, məhv edirlər. Yəni bu olan əsl simasını göstərən məqamlardandır. Və təbii ki, Yaşar Məmsə olaraq yenidən hərbi məsələ ilə bağlı bir fikir eşidim. Yəni tam əminliklə söyləmək olar ki, biz bir qədər öncə verilişimizin əvvəlində yeni reallıqlardan, yeni dövrdən danışdıq. Hər sahədə, həm iqtisadi sahədə, sosial sahədə, mədəniyyət sahəsində, eləcə də hərbi sahədə yeni dövrün başlanğıcı qoyuldu. Bu 44 günlük vətən müharibəsi bütün sahələrdə yeni dövrün başlanğıcını qoydu və inşallah yaxın günlərdə Azərbaycanda hətta hərbi parad da olacaq. Cənab Prezident bu barədə bir neçə dəfə öz fikrini bildirib. Bax, bu paradın özü tam əminliklə söyləyə bilərik ki, Azərbaycanda yeni nəsil hərbi strateji, mən deyərdim ki, ordu quruculuğunun əsasını qoyacaq. 65 gün öncə biz hansı vəziyyətdə idik? Bəli. Ay yarımda onların ordusunu belin qırdıq. 2 ay bir neçə gündən sonra dövlət sərhəddinə çıxdıq. Bundan bir xoşbəxtlik nə var? Ermənilər də biraz ağıl olsaydı bizim hərbi paradlarımıza baxıb təhlil aparardılar. Ermənilər də biraz ağıl olsaydı hər il bizdə iri miqyaslı bütün silah sursatla milyonlarla dolları başa gələn təlimlər keçirdi. Azərbaycanda bu pullar haradadır? Ermənilərdə ağıl olsaydı, çoxdan bilirdilər ki, bizim döyüş qabiliyyəti olan vəzifələrdə əskər deyil, maxevi kizirlərdir, profesionallardır. Bunları analiz eləyirdi. Ermənilər hər paradda görürdülər ki, yeni silahlar alınıb. Bunları dərk eləmək. Bu qədər bunlar kör və kar idilər. İndi ordu, hələ ordunu onlar 100 ildə o keçmiş ordularını 10% yığa bilməyəcəklər. Bunun üçün pulları varmı? Cənab Prezidentin açıq bir sözü var. Deyir o, yaxanınıza taxtınız o orden medalları götürün atın zibil yeşiyinə. Baxarsınız, yenə Laçın istiqaməti sərhəddə gəlib dilənəcəklər. Mincivan tərəfdə dilənəcəklər. Yuxarı Kəlbəcər tərəfdə dilənəcəklər ki, gəlin biz sizdən çörək bizə verin. Nə bilim, su verin. Nə bilim, yağ verin. Hələ bu yaxınlarda indi bizim indi o kommunikasiya xəttləri Qarabağ qoşulanda xan kəndinə. Ondan sonra nələr başlanacaq? Cənab Prezidentin Ali Başkomandanın dəmir yumruğu. O yumruq ki, Azərbaycan xalqının və iqtidarından birliyinin təcəssümüdür. O yumruq ki, Azərbaycan ordusunun, əskərlərinin və zabitlərinin gücü və qüdrətidir. Azərbaycan ərazi bütövlüyünü təmin eləməyə imkan yaratdı. Azərbaycan xalqı bundan sonra da bilməlidir ki, torpaqlarımızın işğal altına zamanda düşməyinin yeganə səbəbi 80-ci illərin sonunda Heydər Əliyevin verdiyi tövsiyələrdən kənara çıxmaq olmuşdu dövlət adamlarından. Onların xəyanəti olmuşdu. Ancaq 1993-cü ildən başlayaraq Qarabağın geri qaytarılmasından bağlı real işlər görüldü. Xalqımız, ictimaiyyətimiz bilməlidir ki, ancaq Heydər Əliyev siyasətinə sədaqət, ancaq İlham Əliyevin yolunu davam etdirməklə Azərbaycanın daim ərazi bütövlüyünü qoruyub saxlamaq mümkündür. Azərbaycanın müstəqilliyini və dövlətçiliyini gücləndirmək mümkündür. Minnətdaram, sağ olun, hörmətli qonaqlar, studiyamıza gəldiniz və sonda elə mən cənab prezidentdən bir statla verilişimizi yekunlaşdırmaq istərdim. Bəli, cənab prezident bu gün xalqa müraciətində bir sözlə işlətdi ki, bu qələbənin təmin olunmasında ən böyük güc xalqın birliyidir. Bəli. İndi qarşıda bizi yeni bir mərhələ gözləyir, yeni strategiya gözləyir, işğaldan azad etdiyimiz ərazilərin yenidən qrup yaradılması, inkişaf etdirilməsi. Bax, burada da xalqın, dövlətin birliyi önəmlidir. Odur ki,
44 günlük vətən müharibəsi güclü bir həmrəliyin əsasını qoydu və inşallah bu həmrəlik bizə hələ çox qabağa, çox uzaqlara, xoşbəxt gələcəyə aparacaq. Biz buna əminik. Çünki öndə liderimiz, xalqımız və güclü ordumuz var. Minnətdaram, studiyaya gəldiniz, suallarımızı cavablandırdınız. Əziz tamaşaçılar, əsas məsələ tok şovuna baxdınız. Görüşmək ümidi ilə.